Ben evveller işçiydim. İşçiyen olmuşum, diyen olmamışım. Yani bu hastalığın beni tamamıyla çöktürüp bütün əsrlərim pozulur, danışıram, el kol diyanmır. Nardaran kənd sakini Dadaşova Əntiqə Əhməd Ağa qızı oğlunun sağlamlığı ilə bağlı kanalımıza müraciət edib. Əntiqə xanım özünün işləmədiyini və pensiya almadığını, xəstə oğlunun pensiyası və sosial yardım ilə kesindiklərini bildirir. Oğlunun Kanavalov Wilson xəstəliyinə əziyyət çəkdiyini və müalicə olunduğu təqdirdə isə sağalacağını bildirir. Əntiqə xanım üzünü Azərbaycan xalqına tutaraq, oğlunun yenidən xəstə yatağına düşməməsi üçün və üç övladına ata qayğısını, ata nəvazişini göstərməsi üçün yardım istəyir. Oğlum Dadaşov Ağa Dadaş, Məşədoğlu, 40 yaşı var, 3 uşaq atasıdır. Problemi maddiyyatdır indi, çox kömək olub qohumlardan, özümün, yəni indi maddiyyatımız, durumumuz elə bir vəziyyətdir ki, bu dəqiqə hamıda durum pisdir. Mən özüm pensiyamda yoxdur, yəni işləmirəm də, bu da ancaq pensiya alır, sosial alır, 3 körpə uşağı ilə bizə kömək lazımdır xalqımla, qardaşlarımla, dindarlarımla. Həc xanım bacılarımla, həc qardaşlarımla ki, mənim balamı ayağa qaldırsınlar. İndi o malicə olsa ayağa qalxacaq. Bir neçə il bundan qabaq heç ayağa qalxa bilmirdi, düşmüşdü. Yaxşı bir dindar bacım kömək elədi. Yəni kömək elədilər, mənə qaldırdılar ayağa. İndi yenə o vəziyyətə qayıdır o. Onun xəstəliyi Wilson Kanavalovdur. O da serroz eləyib onun bütün içini, beyninə oturub sinirlərini sıxır. O belə əl qolu tərpənir onun. O da onu narahat eləyir, bütün bədəni göyərir, bütün ayaqları ləkədir, qapqaradır onun. O mis ona çökür bədəninə, mis onu ağırlaşdırır. Danışmağında problem yaranır, gəzməyində. Yəni onun beyninə siqnal çatmır ki, o nə istəyir. Hərəkətlər məhdudlaşır. Ona da mənim bu dəqiqə imkanım yoxdur ki, malcə elətdirim. Tək oğuldur, evin tək oğludur. Atası da rəhmətə getdi, xəstə olanda, yəni ürək partladı, dözə bilmədi ona. Mənim bu dəqiqə sizdən, bacılarımdan, qardaşlarımdan başqa köməyim bir də Allahdır. Allaha sığınmışam, sonra da sizə ki, kömək eləyəsiz onu, yəni xaricdə də malcəsi var.